Salamu aleykum. Hardayam hökməli qovu yolunda. Bir de Mirzəli markete yaxın ev çıxıb. Tam təmir olunub veriləcək. Bax, həyəti qəşəng qalacaq. Maşın rahatlıqdan girir. Virus yerində qalır. Tam hazır həyəti nə qədər düzəlinəcək. Tamit olub veriləcək. Və koridor sistemli evdir. Gəldiyi solda bir dənə qəşəng kutamız var. Şəbəkə pəncərələr. Qiyməti də çox münasibdir. Ən əsası kreditdən də verilir. Kredit daha çox aşağı deyil. Çünki razılaşdırma olmur deyil kredit aşağı. O bir dənə zaldır. Harası 6 metr elə zalın uzunluğudur. Yani zal da çox genişdir. Qiyməti də münasibdir. Qiyməti 35 min üçün ödəniş verirsən. O kişi qiyməti düşürsən 42 minə. Nəqd 40 minə. Real puldan gəl, nəqdə indirim də var. Şotiklər də var. Suyu kanalizasiyası mərkəzidir. Buradan gəldik bir dənə burada. Yataq otağımızda bunun ölçüsü normaldır. Ev qoşadaşlı kurqovoy. Gördünüz də komikantlar da hazırdır. Buradan gəldi sağda bir dənə hamam sanuzel. Düz üzbəyüz də hamam sanuzel var. O da tam təmirdir. Bir dənə burada yataq otağıdır. Real fikrim varsa, real puldan gəlsin, endirib evin üstündə olacaq. Yerinə görə pis variant deyil. Suyu, mərkəzi kanalizasiyası, qazı, işığı, hər şey var burada. Nə qədər evlər tikilmişdir, hamısı satılıb. Bir dənə budur, bunu tam hazır edib verəcək. Əlaqə saxlayın inşallah, yolunu qoyan sağ olun.